Artıq bu il ilk keçmiş köçkünlər öz doğma torpağına qayıdacaqlar və Ağalı kəndi elə bizim istədiyimizin təcəssümüdür. Bunun çox böyük rəmzi mənası var. Bunu Prezident İlham Əliyev Gənclər Forumunda gənclərin suallarını cavablandırarkən bildirib. Zəngəzur dəhlizinə diqqət çəkən dövlət başçısı deyib ki, biz 2023-cü ildə dəmir yolunu mütləq Ermənistan sərhədinə gətirəcəyik. Zəngəlan hava limanı bu il açılacaq, orada da kifayət qədər iş yerləri açılacaq, o cümlədən gənclər üçün. İnfrastruktur layihələri, Zəngəzur dəhlizi, biz 23-cü ildə dəmir yolunu Ermənistan sərhədinə gətirəcəyik mütləq, avtomobil yolunun da tikintisi gedir. Yəni, bütün bu işlərdə gənclər fəal iştirak edirlər. Çünki orada indi minlərlə insan çalışır müxtəlif sahələrdə. Və nəzərə alsaq ki, azad edilmiş torpaqlar həm ağıllı şəhər modeli əsasında qurulacaq, ağıllı kənd, eyni zamanda yaşıl enerji zonası, bütün bu yeni sahələr, yeni peşələr əlbəttə ki, gənclərin sərəncamında olacaq. Çünki 4-cü sənaye inqilabı ilə bağlı olan yeniliklər ilk növbədə Azərbaycanda gənclər tərəfindən mənimsənilir və gənclər xətti ilə biz bu siyasəti icra edəcəyik. İndi azad edilmiş ərazilərdə müxtəlif kənd təsərrüfatı layihələri icra edilir. Deyə bilərəm ki, bu il hardasa 40-50 min hektarda əkin işləri nəzərdə tutulur, bizim ərzaq təhlükəsizliyini təmin edəcək. Orada da işləyənlərin əksəriyyəti gənclərdir. Ona görə gənclər əlbəttə ki, bu işlərdə qabaqçıl rol oynayacaq və öz təşəbbüslərini də gərək onlar ortaya qoysunlar. Yəni, gənclərin əlbəttə ki, dünya görüşü fərqlidir. Dünyada gedən bütün müasir proseslərə onlar daha bələddir. Ona görə, bax, bu torpaqlarda hansı işlər görülməlidir ki, ora qayıdacaq insanlar, 30 il xəsrət içində yaşamış insanlar çox gözəl şəraitlə təmin edilsin.